Salam, hörmətli tamaşaçılar. EDNews TV efirdədir. Vətəndaş mövqeyinin qonağı, komitə sədri, Milli Məclisin deputatı Tahir Rzayevdir. Salam, Tahir müəllim, xoş gəlmisiniz. Xoş gördük. Gürcüstanda seçkilər keçiriləcəkdir. Artıq bir aydan çoxdur ki, Qərb Gürcüstanın daxili siyasətinə qarışır, Gürcüstanda qarma-qarışıqlıq salmağa çalışır. Bir millət vəkili olaraq bilmək istəyərdik mövqeyinizi. Gürcüstan Azərbaycanla sıx əməkdaşlıqda olan bir dost-qardaş dövlətdir. Gürcüstanda əlbəttə ki, hadisələrin nizamlanması, Gürcüstanda ictimai-siyasi sabitliyin olması Azərbaycan üçün də çox xeyirlidir. Çünki bizim qarşılıqlı əlaqələrimiz var, uzun müddət qoşulu şərait yaşamışıq, bir çox beynəlxalq konvensiyalara qoşulmuşuq, layihələrimiz var, sazişlərimiz var, proqramlarımız var. Ona görə də bu əlaqələrin möhkəm olması və orada yaxşı bir hakimiyyətin, demokratik bir şəraitin olması əlbəttə ki, gələcək üçün çox faydalıdır. Lakin çox təəssüflər olsun ki, Qərb dövlətləri, Avropa ölkələri bir çox hallarda bu ölkələrdə nizam insanın yaradılmasının, ictimai sabitliyin olmasının tərəfdarı deyirlər. Onlar özlərinin müəyyən təsir bıçaqlarını istifadə etməklə istəyirlər ki, o ölkələrdə daimi olaraq qarşıdurmalar yaransın, müəyyən xoşagəlməz hallar baş versin. Bundan istifadə edib həmin ölkələri öz təsir dairələri altında saxlasınlar. Bu gün də belə bir vəziyyət yaranıb Gürcüstanda. Çünki Gürcüstan Sovetlər İttifaqı dağılandan sonra müəyyən Avropa dəyərlərinə önəm verən ölkələrdən biri oldu. Qərbin siyasətini dəstəklədi və tamamilə Qərb ölkələrinə, Avropa ölkələrinə istinad elədi. Onların siyasətinə, onların müəyyən proqramlarına qoşuldu. Ancaq sonrakı hadisələr göstərdi ki, əslində tutulan yol, gedilən yol o qədər də uğurlu deyil. Bu müəyyən qaydada Gürcüstanın müstəqilliyinə, onun suverenliyinə xələl gətirən yoldur və çətin vaxtda Qərb eləcə də Avropa ölkələri Gürcüstana dəstək vermədilər. Abxaziya, Osetiya artıq bir separatçı qurum kimi Gürcüstandan ayrıldı. Saxta yollarla öz müstəqilliyin təsdiq elədi və bu gün də onlar ayrı bir ərazi kimi Gürcüstandan tamamilə uzaqdılar. Ancaq həmin dövrdə Qərb başda Amerika olmaqla Gürcüstana lazımı dəstək verəcəklərini vəd eləmişdilər. Onu müdafiə edəcəklərini bildirmişdilər. Hadisələr göstərdi ki, bunun hamısı yalan vədlərdir. Və Gürcüstan pis vəziyyətdə qaldı və onlar özlərinin müəyyən qruplarını, müəyyən qeyri-hökumət təşkilatlarını, müəyyən o təşkilatçılarını Gürcüstanda yerləşdirməyə nail oldular. Və bu gündə həmən o təxribatçı qruplardır ki, Gürcüstanda parlament seçicilərinin demokratik yolla keçirilməsinə mani olmaq istəyirlər. Çünki Gürcüstanın baş naziri, Gürcüstanın siyasi dairələri bir daha anlayırlar ki, Qərbdən onlara lazımı dəstək yoxdur. Avropa İttifaqından onlara lazımı dəstək yoxdur. Avropa ölkələri, eləcə də Amerika, Gürcü xalqının arzularının, o müstəqillik istəklərinin əleyhinədirlər. Ona görə də əvvəllər əgər Gürcüstana müəyyən yardımlar təklif olunurdu, onlara müəyyən köməkliyi edilirdi, onların Avropa İttifaqına qəbulu haqqında fikirlər səsləndirildi. Hətta Gürcüstanın NATO-ya
kabul olunması barədə düşünceler var idi. Bugün onların hamısının üstünde xət çəkilib. Niye? Çünkü Gürcistan müstəqil olmaq istəyir. Gürcistan müstəqil siyaset yeritmək istəyir. Gürcü xalqı öz arzularını ifadə edir və bildirir ki, biz xarici ölkələrdən asılı olmamalıyıq, onların diktəsi ilə biz işləməməliyik. Və çox sevindirici haldır ki, Gürcistanın siyasi dairələri bugün Azərbaycandan örnək götürmək fikrindədirlər. Və Azərbaycanın qələbələri, Azərbaycanın müstəqil siyasəti onları çox ciddi düşündürür. Və bu yolu tutublar onlar. Və bu seçkilər Gürcistan xalqının o möhkəm iradəsini ortaya qoyacaq elə bilirəm. Və sözsüz ki, bizim hər birimiz də bir Azərbaycanlı olaraq orada bizim çox saylı soydaşlarımız yaşayırıq. İstəyirik ki, Gürcistanda demokratik şərait bərpa olunsun, ictimai siyasi sabit yaransın və seçkilər normal keçsin. Ancaq seçkilər, yenə də deyirəm, nə qədər normal keçsə də, xalq öz səsin təmin eləsə də, Gürcistanda hadisələr pisliyə doğru cəryan eləyəcək. Bəli, çünki Amerika onlara müxalifətinə külli miqdarda maliyyə ayırıbdır əslində. Külli miqdarda vəsait ayırır və oradakı qeyri-hökumət təşkilatlarının əksəriyyəti Avropa yönümlüdür, Qərb yönümlüdür. Çünki onlar uzun müddətdir Qərbdən, Avropadan maliyyə yardımları ilə təmin olunurlar. Və elə onların çoxu bugün insanları küçələrə səsləyir. Ancaq nəticələr göstərdi ki, heç də Qərbin, Amerikanın dediyi kimi deyil. Orada iqtidarı bugünkü Gürcistanın müstəqilliyi uğrunda mübarizə aparan insanları dəstəkləyənlər daha çoxdur. Və bizim də arzumuz odur ki, Gürcistanda seçkilər normal qaydada keçsin. Bəli. Və Tahir müəllim, bilirsiniz ki, Qərb Cənubi Qafqazda erməniləri silahlandırır. Ora hərbi qüvvə yerləşdirib. Və bir neçə gün öncə də Biden bizim prezidentə məktub yazıb ki, siz deməli sülh imza atın. Və maraqlıdır. 4 il müharibə 4 il öncə bitibdi. Və bu 4 ildə elə bitən günündən biz imza atmaq üçün Paşinyanı dəvət edirik. Bu 4 ildə onlardan bir səs soraq çıxmadı. Nə oldu indi silahlandırıb erməniləri sərhəddə hər bir artıq elə bir ki, Cənubi Qafqazda hegemonluq eləmək istəyir Amerika Birləşmiş Ştatları. Bilirsiniz, Ermənistanın dövlətçi tarixi yoxdur. Onlar tamamilə dövlətçilikdən uzaqdırlar. Çünki Azərbaycan torpaqlarında əsrin əvvəllərində, kesin əsrin əvvəllərində bir qondarma erməni dövləti yaradıldı. Sözsüz ki, bu Rusiyanın sifarişi ilə yaradıldı. Müsəlman dövlətləri arasına haradasa bir təxribatçı dövlətin yaradılması o günün zəruridindən irəli gəlirdi və bunu Rusiya elədi. Və Rusiya Sovet İttifaqı sonralar bu ölkəni, bu respublikanı uzun müddət saxladı. Və Azərbaycan torpaqlarının işğalı da məhz Sovet ordusunun köməyi ilə təmin olundu. Onların silahları, onların gücü sayəsində o torpaqlar ermənilərə alındı, verildi. Lakin sonraki mərhələdə göründü ki, ermənilər ona çörək verənə, ona arxa durana xəyanət eləyirlər. Bu ermənilərin xislətindədir, tarixən belə olub. Çünki xəyanətkar, satqınlıq, dosta arxa çevirmək, arxadan vurmaq bu türklərə qarşı olub, xristiyanlara da qarşı olub, azərbaycanlılara qarşı uzun illər davam eləyib və Rusiya anladı ki, ermənilərə arxa çevirmək lazım deyil. Həm də Azərbaycanla sağlam münasibətlərin qurulması imkan verdi ki, Azərbaycan iqtisadiyyatı güclənsin, Azərbaycan ordusu güclənsin
Ve Azerbaycan Prezidentinin qətiyyətli hərəkətleri imkan yarattı ki, biz torpaqlarımızı öz gücümüzə hərb yolu ilə azad eləyək. Çünkü dəfələrlə sülh çağırışları edildi Cənab Prezident tərəfindən. Dəfələrlə beynəlxalq görüşlər keçirildi. Minsk qrupu bu sahədə fəaliyyət göstərirdi. Bundan əlaqədar Avropaya, Qərbə görüşlər oldu. Lakin bunların heç bir nəticə vermədi. Ermənilər sülhə gəlmədilər. Ermənilər təcavüzkar kimi hətta əlavə torpaqlar almaq niyyətinə düşdülər və Azərbaycan ordusu torpaqlarını azad elədi. İndi bunu Qərb də Avropada həzm eləyə bilmir. Çünki Azərbaycanın müstəqil siyasət yürütməsi onlara fayda vermir. Onlar üçün diktə ilə işləyən, əylən, öz yeraltı yerüstü sərvətlərini satan, xəyanət eləyən bir dövlət lazımdır. Ermənistan timsalında da bu ortaya qoyuldu, ortaya çıxdı və bugün də ona görə Qərbdə, Avropada, eləcə də bu ölkələrin siyasi dairələrdə Ermənistana dəstək verməkdədirlər. Amma bu dəstək əhəmiyyətli dəstək deyil. Çünki Qərbdə, Avropada bir çox ölkələri aldadıblar. Onları təcavüzə cəlb eləyiblər, müharibələrə cəlb eləyiblər və sonradan o ölkələrin arxasından çıxıblar. Əyanı nümunə biz Ukraynanı götürək. Ukraynada belə müharibəyə cəlb olundu. Çünki hakimiyyətin səriştəsizliyi başqa dövlətə sığınmaq cəhdləri, həmin dövlətlərdən yardım almaq, ələ baxımlıq Ukraynanı bugün çıxılmaz vəziyyətə salıb. Böyük bir dövlət artıq dağılır, viran olunur, hər gün yüzlərlə insan qətlə yetirilir və faciəvi bir hal alınıb. Bu müharibənin də sonu yoxdur. Eləcə də ermənilərin axırı yoxdur. Bu dövlətin sonu yoxdur. Bugün Ermənistan silahlandırılır. Onlara silah verilir. Hərbi sursat gətirilir. Hətta canlı qüvvədə yerləşdirilir. Bir çox ölkələr Ermənistanın qərb ölkələrinin puluna allanaraq Azərbaycan haqqında saxta qətnamələr qəbul edirlər. Siyasətçilər, Senat, Kongres, digər ölkələrin parlamentləri əsasız heç bir hüquqi əsası olmayan, işləməyən qətnamələr qəbul edirlər, qərarlar çıxarırlar. Bu dəfələrlə olub. Bu bizə qarşı da olub, Türkiyə qarşı da olub, digər ölkələrə qarşı olub. Amma nə nəticə verib? Çünki o qətnamənin, o qərarın işlənmə mexanizmi yoxdursa, təsir qüvvəsi yoxdursa kağızda qalacaq. BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi var idi. Erməni silahlı birləşmələrin Azərbaycan ərazilərini tərk eləməsi haqqında. Nə oldu? Yerinə yetirildi, yerinə yetirilə bilmədi. Çünki işləmə mexanizmi yoxdur. Bugün də o ermənilərə edilən yardımlar, köməklik, o silahlanma erməni xalqının xeyri üçün deyil. Ermənilərə can yanğısı deyil. Bu dövlətlər Amerikada, Fransada, eləcə də onlara dəstək verən ölkələr Cənubi Qafqazda möhkəmlənmək üçün bu hallara yol verirlər ki, öz maraqlarını təmin eləsinlər. Azərbaycan zəngin bir ölkədir, 26 yerüstü sərvətlərinə görə. Eləcə də qonşu Gürcüstan da müəyyən imkanlara malikdir. Oradan magistral yollar keçir, magistral qaz, neft kəmərləri keçir. Onun təbii şəraiti gözəldir, turizm üçün çox əlverişlidir. Və bu ölkələr istəyirlər ki, Ermənistandan istifadə eləyib, həm Rusiya özlərinin təsir mexanizmlərini işə salsınlar, Gürcüstanı, Azərbaycanı müəyyən təsir dairələrində
götürsünler. Eləcə də İrana qarşı müəyyən vasitələrdən istifadə eləsinlər. O dövlətə qarşı müəyyən təsirlər, müəyyən təcavüzlər baş versin. Buna görə də Ermənistan rəhbərliyi bunu hələ düşünə bilmir. İlk olaraq sülh təşəbbüsünə Azərbaycan İrəli sürü və ölkə prezidenti dəfələrlə deyib ki, bir sülh bağlama, ancaq bu sülh davamlı olmalıdır. Əgər bugün Ermənistan konstitusiyasında Azərbaycan torpaqlarına iddialar varsa və nəinki o konstitusiyada bir çox bəyanatlarda əks olunubsa, mütləq Ermənistan konstitusiyası dəyişilməlidir. Digər məsələlər var, sərhədlər dəqiqləşdirilməlidir. Müəyyən bəyanatda əks olunan o müddəalar var, o müddəalara əməl olunmalıdır. Yoxsa yarımçıq sülh müqaviləsi Azərbaycan üçün yetərli deyil. Çünki ölkəmizin rəhbəri deyib ki, dəfələrlə biz tam sülh istəyirik. O sülh üçün Azərbaycanın müstəqilliyinə, Azərbaycanın suverenliyinə tam zəmanət verir. Yarımçıq sülh bizim üçün lazım deyil. Ancaq elə Bidenin o köməkçisinin də bura gəlməsi, onun o məktubu da bizim istəklərimizi, bizim tələblərimizi özündə tamamilə ehtiva eləmir. Çünki bugün COP29-a biz gedirik. İstəyirlər ki, müəyyən məqamlarda bu beynəlxalq tədbirə kölgə salsınlar. Onun təsir dairəsini azaltsınlar və bu da bir təsir rıçağı kimi istifadə olunsun. Ancaq Azərbaycan prezidenti, Azərbaycan dövləti dəfələrlə bəyan eləyib ki, COP29-un keçirilməsi tək Azərbaycan üçün deyil, bütün bəşəriyyət üçün faydalıdır. Bunun təsirlərin, bunun nəticələrin bütün bəşəriyyət görməlidir. Çünki bu elə bir tədbirdir ki, dünya ölkələri bugün iqlim çətinlikləri qarşısındadırlar. Dünyada baş verən aclıq, müəyyən səfalət, müəyyən quraqlıq, digər ciddi problemlər gələcək üçün faydalı heç nə vəd eləmir. COP-da müzakirə olunan bu məsələlər, gündəlikdə duran məsələlər, bilavasitə bu münaqişələrin aradan qaldırılması, bu çətinliklərin aradan qaldırılması, dünyada sülhün bərqərar edilməsi, əməkdaşlığın inkişafı üçün çox vacibdir. Bu da dünya ölkələri üçün faydalıdır, dünyanın bütün ölkələri üçün faydalıdır. Çünki dünyanın əksər ölkələrində bugün 1 milyarddan çox insan aclıq səfalət içərisindədir. Susuzdur, acdır, müharibələrdir, quraqlıqdır, müəyyən fəsadlardır və sözsüz ki, belə tədbirlər həmin facilərdən insanları azad edə bilər, onların vəziyyətini nisbətən yaxşılaşdıra bilər və gələcək üçün müəyyən yollar aid etmiş olar. Çox sağ olun, Tarım Əlim. Təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, qonağımız Milli Məclisin deputatı Tahir Rzayev idi. Çox sağ olun.